Aydın Rüstəmov, Dina Rüstəmova. Dağ baba və Buludcuq. Bu nəhəng və müdrik dağdır. Onun adı Dağ babadır. O yüksəlib əbədi olaraq səmaya baş vurmuşdu. Günbəgün tənha dayanaraq zamanın ötdüyünü, fəsillərin necə dəyişdiyini izləyir. Dağ baba kədərlidir. Çünki onun dostu yoxdur. O özünü tənha hiss eləyir. Bu isə bəyaz və balaca buluddur. Onun adı Buludcuqdur. O uca səmada məskunlaşıb çoxlu səyahət eləyir. O da tənhadır. Qəflətən bizim balaca buludcuq nəhəng və möhkəm dağı görür. Salam Dağ baba. Salam Buludcuq. Dağ baba səslənir. Sən niyə belə bir kefsən? Buludcuq soruşur. Dağ baba ona baxıb mənim dostum yoxdur, deyir. Belədirsə, etiraz eləmirsənsə, mən səndən dostluq eləyə bilərəm. Buludcuq təklif eləyir. Doğrudan, sən mənim dostum olmaq istəyirsən? Dağ baba sevindiyindən yer silkələnir. Əlbəttə ki, əgər sən də mənim dostum olmaq istəyirsənsə. Buludcuq sevincini gizlətmir. Həmin gündən onlar ayrılmaz dostlara çevrilib. Qızmar yayda onlar birlikdədir. Küləkli payızda onlar yenə də birlikdədir. Fəsillər dəyişir, qış gəlir. Rrr, yaman soyuqdur, Dağ baba deyir. Buludcuq ona baxıb gülür. Onlar qartopu oynayır, vaxtı çox şən keçirirlər. Bahar gəlir, Dağ babanın başında yeni yaşıl ot bircə-bircə bitir. Bu necə də gülməli görünür. Yuyunmağın vaxtı gəlib Dağ baba. Buludcuq sevinclə gülür və onu yağışla isladır. Gəl oynayaq, maşınları sayaq. Dağ baba, nə olar, mənə bu maraqlı kitabı oxu. Buludcuq deyir. Yaxşı, onda dinlə. Dağ baba razılaşıb oxumağa başlayır. Havadan tutmuş səmadakı ulduzlara qədər hər şey haqqında danışaraq günlərini keçirirlər. Ulduzlar necə də gözəldir. Buludcuq heyran olur. Hə, onlar füsunkardır. Oh, gecən xeyrə qalsın Dağ baba. Şirin yuxular balaca. Sübh tezdən onlar günəşin doğuşunu seyr eləməyi xoşlayırlar. Buludcuq tez-tez yeni melodiyalar gətirir və onlar birlikdə mahnı oxuyurlar. Mən sənin dostun olmağıma çox xoşbəxtəm, Buludcuq deyir. Mən səni sevirəm, Dağ baba. Mən də səni çox sevirəm, mənim balaca dostum. Məmnun Dağ baba cavab verir. Dostlar birlikdə xoşbəxt yaşayır. Onların dostluğu günü-gündən möhkəmlənir. Görürsən ki, fərqli olmağınız dostluğunuza mane olmur. Dostluq sizi daha xoşbəxt və güclü eləyir. Çünki dostluq möhtəşəmdir.